yoxdur. Bacar elə, qorxma. Həqiqətən qorxma ha, bəhrəsini görəcəksən. İnsanları həyatınızdan çıxartmağı bacarın. Bu çox gözəl bir şeydir. Əgər bir insan sizə motivasiya, enerji, pis, nələrsə verirsə, o insanları çalışın, həyatınızdan çıxardın. Çox istəməyiz, adı qoyun bir kənara. Çıxardın. Riske getməyi bacarın. Risk gözəl bir şeydir. Bu zəng eləyəni bu dəqiqə dibaz olun vuracaq. Risk gözəl bir şeydir. Heç nə itirməyəcəksən həyatda. Geç tez hər şeyi qazanacaqsan. Bir həftə, 2 həftən əziyyət çəkəcəksən. Mən həyatda o qədər yıxılmışam, o qədər yıxılmışam, o qədər yıxılmışam. Bu mərcun nədir ki? Ey ay uşaqlar, bu TikTok platforması elə belə bir şeydir. Kimsə mənə 5-3-dən artıq söz yazır. Mən ona görə hər şeyə göğüs gəlirəm bu həyatda. O qədər yıxılmışam, heç kəs mənim əlimdən tutub qaldırmayıb, özüm qalxmışam.